Əfsanə, hər yeməkdən sonra dişlərinizi fırçalamalısınız. Həqiqət isə dişlərinizi səhər və axşam fırçalamalısınız. Əfsanə, meyvələr və tərəvəzlər eyni xeyir verirlər. Həqiqət isə tərəvəzlər meyvələrdən daha çox xeyir verirlər. Əfsanələrdən biri isə kök gözə xeyirlidir sözüdür. Həqiqət isə kök əzəllərin toxumalarına xeyirdir. Gözlə heç bir əlaqəsi yoxdur. Əfsanə, mikrodalgalı soba yeməkdəki bütün lazım olan karbohidratları yox edir. Həqiqət isə mikrodalga şüaları atomları parçalaya bilməz. Əfsanə, kompüterə çox baxsanız gözləriniz zəifləyər. Həqiqət isə gözlər kompüter ekranına baxdıqda sadəcə daha tez yorulurlar. Zəifləmə işlə əlaqəsi yoxdur.